Allah'ın adıyla, Höccetül İslam Şeyh Serdar Hacı Efendi kimdir? Kısa tanışlıq. Doğma vətənimiz Azərbaycan və dünyanın bir çox ölkələrində Şeyh Serdar Hacı Efendi kimi tanınmış, görkəmli alim və din xadimi Babayev Serdar Akifoğlu 1974-cü ilin mart ayının 12-sində Azərbaycanın Masallı rayonunda dünyaya göz açmışdır. Rayonun əsl və nəcabətli ailələrindən birində böyümüş Hacı Serdar 7 yaşında məktəbə yollanmış və Sovetlər İttifaqı dağılan dönəmdə rayonun bir nömrəli məktəbində orta təhsilini başa vurmuşdur. 6 uşaqdan ibarət mərhum Məşədi Akifin ailəsinin 5-ci övladı olan Şeyx Serdar hələ uşaq yaşlarından dinə meyilli olmuş və yeniyetmə çağlarında yerli ruhanilərin huzurunda dini elmlərlə tanış olmağa başlamışdır. 15-16 yaşlarında Masallıda və eyni zamanda rayondan kənarda İslam marifinin təbliğinə başlamış Şeyx Serdar mübarək Ramazan, Məhərrəm və Səfər aylarında xalqın ehtiyacını nəzərə alıb, gün ərzində 3 və bəzi hallarda 4 məclisdə moizə və dini ayinləri icra edirdi. Vaxtilə bölgədə din xadimi və gənc ruhani kimi tanınan Serdar, mənəviyyat və dini məlumatını genişləndirmək məqsədi ilə zəmanəsində yüksək əxlaqı və elmi səciyyələri ilə tanınmış mərhum ustad Molla bəylərin huzuruna nail olur. Çox tez bir zamanda zəkası və elmə həvəsi ilə mərhum ustadın diqqətini cəlb etmiş gənc Serdar, təqribən ustadın ömrünün axırına qədər xüsusi şagird qismində ondan bəhrələnir. Molla bəyləri həqiqi ustad və mənəvi ata, göstərişini isə özü üçün fərman qəbul edən Serdar, ustadın göstərişi ilə dini təhsilini ali dərəcədə davam etdirmək məqsədi ilə İslam Elmləri Mərkəzi Müqəddəs Qum şəhərinə yollanır. Şeyx Serdar 1992-ci ildə artıq Qum hövzəsində çox dəyərli alimlərin huzurunda dini elmlərə yiyələnməkdə idi. Şeyx tanınmış tədqiqatçılar, müəllimlər və müştəhidlərdən təlim alır və ruhun tərbiyəsi ilə məşğul olurdu. İmam Xomeyni adına Ali Dini Mədrəsənin məzunu, Quran elmləri və təfsirdə Ayətullah Cavadi Amulinin, Nəzəri Əxlaqda Ayətullah Məzahiri və mərhum Ayətullah Meşkininin, praktiki əxlaqda isə əvəzolunmaz ustad mərhum Ayətullah Əhmədi Miyacininin dərslərində iştirak etməklə yanaşı, zaman-zaman dahi alim və arif Həzrət Ayətullah Əl-Üzma mərhum Şeyx Mühəmməd Təqi Bəhcətdən mənəvi qida almışdır. Elmi baxışları və xeyrxalq düşüncələri ilə fərqlənən Höccətül İslam Şeyx Serdar 10 il uğurlu təzkiyyə və təhsildən sonra 2000-ci ildə Bişkek şəhərində yerləşən İran-Qırğızstan İslam Universitetinə müəllim kimi dəvət alaraq beynəlxalq səviyyədə elmi fəaliyyətə başlayır. 20-ci əsrin birinci yarısında Qazaxıstan və Qırğızstana sürgün olunmuş həmvətənlərimizin taleyinə biganə qalmayan Şeyx, Qazaxıstanın Xarici Dillər Universitetində tədris etməklə yanaşı, Almatı digər şəhər və kəndlərdə xalqın dini ehtiyaclarını ödəməyə çalışır və İslam dinini təbliğ edirdi. 8 il fəaliyyəti dövründə Orta Asiyada diqqət və məhəbbət qazanmış Şeyx Serdarı dindarlar Rusiyanın bir çox şəhərlərinə dəvət edir və hörmətlə qarşılayırlar. Postsovet məkanında müstəqil düşüncələri və sağlam dini baxışları ilə toplumların sevimlisi olan dəyərli alim və istedadlı xətib 2008-ci ildən etibarən ana vətəndə əziz xalqımıza xidmət etmək qərarı verir və nəhayət uzun illər mühacirətdən sonra Şeyx Serdar vətənə dönür. Bizim dinimiz, bizim əqidəmiz, düşüncəmiz, həyatımız əvvəli sonu təqvadan ibarətdir. Əgər Allah Rəsulü cümənin günü iki xütbənin hər ikisində
insanları təqvaya dəvət edirdi, istirdi onlara deyək ki, baxın, bu hər bir hütbəmizin ayrılmaz hissəsi təqvadır. İnsan evladının saadətinin əvvəli də təqvadır. Ortası da təqvadır, axırı da təqvadır, hamısı təqvadır, təqva yəni Allah qorxusu. Allah qorxusu olan insan yaxşı insandır, Allah qorxusu olan insan yaxşı dostdur, yaxşı şərikdir, yaxşı yoldaşdır, yaxşı qonşudur, yaxşı qohumdur, sonda hər bir şeydir, amma təqvası olmayan adamın heç nəyi yoxdur. Masallıda Qafqaz Müsəlmanları İdarəsinin Cənub Bölgəsi üzrə nümayəndəsi və qazisinin dəvəti ilə Masallı Şəhər Cümə Məscidində Cümə xətibi kimi fəaliyyətə başlayır. Bəşəriyyətə saadət bəxş edə biləcək və xalqlara xoş gələcək vəd edən Əhl-i Beyt və Quran marifini vətən övladlarına əlverişli forma və müasir üslubda çatdırmaq məqsədi ilə Şeyx Sərdar 2014-cü ildə bir qrup elm adamı və din xadiminin elmi əməkdaşlığı ilə Maidə Az portalını təsis edir. Ömrünü İslama vəqf və həyatını müsəlman Azərbaycan xalqının dini mariflənməsinə həsr etmiş Azərbaycan Ruhanilər Məclisinin üzvü Şeyx Sərdar təzyiqlərə baxmayaraq hər zaman ümumxalq maraqlarını diqqət mərkəzində saxlamışdır. Şeyx cümə namazının tribunası və digər fürsətlərdən istifadə edib xalqın ümumi bəlası sayılan narkomaniya, israfçılıq, intihar, savadsızlıq, irqpərəstlik, radikalizm, dinlər və məzhəblər arası ixtilaf, rüşvətxorluq, islamofobiya, haqsızlıq, ədalətsizlik, məsuliyyətsizlik, məmur özbaşınalığı və s. ictimai fəsadlarla hər zaman mübarizə aparır, milli və mənəvi dəyərlərin cəmiyyət arasında dirçəlməsinə çalışır. Şəxsiyyəti ilə tanış olan hər kəs bilir ki, Şeyx Sərdar İslamın müdafiəsində heç bir sərhəd tanımır. Hacı Sərdar daxildə və xaricdə İslam və İslam atributlarına qarşı təpkilər, zorakılıq və qeyri-qanuni addımlara heç zaman göz yummur və din əleyhinə bütün çirkin plan və xoşagəlməz qərarları qınıyır, gündəmdə saxlayır, məntiq və müzakirə ilə neqativ halların qarşısını almağa üstünlük verir. Şeyx Sərdar ailəlidir və 3 övlad atasıdır. 2009-cu ildə həcdə olmuş və bir neçə dəfə İraqda məsum imamlar və imamzadələri ziyarət etmişdir. Fevralın 22-sində Masallı rayon məhkəməsi Ruhani Şeyx Sərdar barəsində həbs qəti imkan tədbiri seçib. Vəkil məhkəmə iclasında iştirak edə bilməyib. Sərdar Babayevə qarşı Cinayət Məcəlləsinin 168.1.3 maddəsi ilə dini təbliğa, dini ayin və mərasimlərin aparılması tələblərini pozma ittihamı irəli sürülüb.